Hər vaxtınız xeyir. Bilirsiniz, bəzən uşağın telefona, tabletə baxmağına sadəcə bir diqqət problemi kimi baxırıq. Amma heç düşünmürsünüz ki, bu, bəlkə də onun bədəninə gizlicə təsir edən bir şeydir. Bax, bugün gəlin məhz bu məsələnin dərinliyinə gedək. Amma başlamamışdan qabaq, xahiş edirəm, bizə dəstək olmaq üçün bu videonu bəyənin. Bu bizim üçün çox vacibdir. Deməli, məsələ nədir? Biz həmişə deyirik ki, uşaq çox ekrana baxanda diqqəti yayınır, yuxusu qaçır. Amma inanın ki, bu işin sadəcə üst qatıdır. Bəs pərdə arxasında nə baş verir? O ekranların bizim bədənimizə, xüsusən də uşaqların bədəninə, gözə görünməz təsirləri nədir? Bax, gəlin bunu aydınlaşdıraq. Gəlin başlayaq əsas günahkardan. Sən demə, problem təkcə uşağın ekrana nə qədər baxmasında deyilmiş. Əsas məsələ o ekranın özündən gələn, gözlə görmədiyimiz bir şeydir. Söhbət mavi işıqdan gedir. Yaxşı, bəs bu mavi işıq nə olan şeydir? Belə təsəvvür eləyin. Bu çox güclü, çox enerjili bir işıqdır və bu enerji o qədər güclüdür ki, gözün bütün müdafiə qatlarını keçib, düz retinanın dərinliyinə qədər gedib çıxa bilir. Orada isə, elmi dildə desək, oksidləşdirici stres yaradır. Yəni, sadə desək, məsələ təkcə gözlərin yorulması deyil, söhbət birbaşa hüceyrə səviyyəsindəki potensial zərərdən gedir. Amma ən maraqlı məqam nədir, bilirsiniz? Bütün mavi işıqlar eyni deyil. Məsələn, günəşdən gələn təbii mavi işıq bizim üçün faydalıdır. Bədənimizin bioloji saatını, yəni oyanıb yatma rejimini tənzimləyir. Amma gəlin telefonlardan, planşetlərdən gələn süni mavi işığı, o, tam başqa məsələdir. Çox daha aqressivdir, bədənin bütün təbii ritmini alt-üst edir və D vitamini filan vermək əvəzinə bədəndə stressi və iltihabı artırır. Yaxşı, bəs niyə məhz uşaqlar daha çox risk altındadır? Cavab çox sadədir. Onların gözləri hələ tam formalaşmayıb, təbii müdafiə mexanizmi zəifdir. Belə düşünün, böyüklərin gözündə sanki təbii bir filtr var, o zərərli işığın bir hissəsini saxlayır. Amma uşaqların gözündə bu filtr demək olar ki, yoxdur. Nəticədə nə olur? Eyni ekrana baxanda uşağın gözünə böyüyün gözünə müqayisədə dəfələrlə daha çox zərərli mavi işıq daxil olur. Bu da onların gözlərini çox həssas edir. İndi gəlin gözlərdən biraz kənara çıxaq, çünki bu məsələ təkcə göz yorğunluğu ilə bitmir. Görəsən, ekranların təsiri bütün bədənimizə, ümumi sağlamlığımıza necə yayılır? Bax, indi çox ciddi bir rəqəmə diqqət yetirməyinizi istəyirəm. Tədqiqatlar göstərir ki, bir uşağın hər gün sadəcə bircə saat artıq televizora baxması onun bədənindəki iltihab göstəricisini, yəni C-reaktiv proteinini düz 4,4% artırır. Bu artıq fərziyyə deyil, bu ekranların bədəndə konkret olaraq iltihabi proseslərə yol açdığının elmi sübutudur. Yaxşı, bəs bu iltihab niyə yaranır? Bunun səbəbini allostatik yük deyilən bir anlayışla izah edirlər. Qorxmayın, çox sadədir. Təsəvvür edin ki, bədənimiz davamlı stres altında olanda sanki zamanla köhnəlir, aşınır. Pasiv şəkildə saatlarla televizora baxmaq da bədən üçün belə bir xroniki stressdir. Bu da yavaş-yavaş bizim immun sistemimizi, maddələr mübadiləsini zəiflədir. Və təbii ki, bu zəncirvari bir reaksiya yaradır. Məsələ təkcə iltihabla bitmir. Baxın, siyahı nə qədər uzundur? Artıq çəki, yuxusuzluq, davranış pozuntuları, diqqət əskikliyi, hətta dil və sosial bacarıqlarda gecikmələr, yaddaş zəifliyi və o məşhur texnologiya boynu deyilən onurğa problemləri. Yəni, təsir dairəsi həqiqətən də çox genişdir. Yaxşı, bu qədər problemdən danışdıq, bəs çıxış yolu nədir? İndi gəlin bu işin mütəxəssislərinin, məsələn, Amerika Pediatriya Akademiyası kimi nüfuzlu qurumların valideynlərə nə məsləhət gördüyünə baxaq. Deməli, mütəxəssislərin qaydaları çox aydındır. 18 aylığa qədər olan körpələr üçün uzaqdakı nənə-baba ilə video zəng istisna, ekran ümumiyyətlə olmamalıdır. 18 aydan 2 yaşa qədər, əgər nəsə göstərirsinizsə, mütləq yüksək keyfiyyətli bir şey olmalı və siz də yanında oturub onunla birlikdə baxmalısınız. 2-5 yaş arası uşaqlar üçün limit gündə cəmi 1 saatdır, o da keyfiyyətli proqramlar olmaq şərti ilə. 6 yaşdan yuxarı uşaqlar üçünsə artıq həm vaxta, həm də baxdıqları məzmunun növünə dəqiq limitlər qoymaq lazımdır. Amma bir də çox vacib bir məqam var. Mütəxəssislər deyir ki, söhbət təkcə neçə saat baxmaqdan getmir. Əsas məsələlərdən biri də necə baxmaqdır. Yəni kəmiyyət yox, keyfiyyət önəmlidir. Gəlin baxaq, bu nə deməkdir? Gəlin iki fərqli vəziyyəti müqayisə edək. Bir tərəfdə uşaq divanda tək oturub saatlarla cizgi filminə baxır. Bu passiv baxışdır və bu adətən diqqəti azaldır, dil inkişafını ləngidir. İndi də digər vəziyyətə baxaq.
Valideyn uşağı ilə birlikdə oturub, öyrədici bir proqramla oynayır, suallar verir, müzakirə edir. Look, this one's a red apple. A apple. Yes, let's find the banana next. Banana. Yay. Bax, bu aktiv istifadədir. Bu isə əksinə uşağın söz ehtiyatını artırır, məntiqini gücləndirir. Fərqi görürsünüz. Məqsəd ekranı daya yox, birlikdə öyrənmək üçün bir vasitə etməkdir. Valideynlərə kömək etmək üçün 5C modeli adlanan çox sadə, amma təsirli bir model var. Gəlin sürətlə üstündən keçək. Birincisi, məzmun, content. Uşağınızın baxdığı şey keyfiyyətli və yaşına uyğundurmu? İkincisi, kurasiya, yəni qaydalarınız varmı? Məsələn, yatmazdan 1 saat əvvəl bütün ekranlar sönürmü? Üçüncüsü, birgə baxış, co-viewing. Onunla birlikdə izləyirsiniz, oynayırsınız. Dördüncüsü, ünsiyyət, communication. İnternetdəki təhlükələr, qaydalar haqqında açıq söhbət edirsinizmi? Və beşincisi, əlaqə, connection. Texnologiyadan ailə bağlarını, məsələn, uzaqdakı qohumlarla danışmaq üçün istifadə edirsinizmi? Bax, bu 5 sual sizə doğru yolu göstərəcək. Yaxşı, bu qədər nəzəriyyə bəsdir. İndi isə keçək konkret, praktik addımlara. Ailəmiz üçün sağlam bir rəqəmsal planı necə qura bilərik? İlk və ən asan qayda 20-20-20 qaydası. Çox sadədir. Hər 20 dəqiqə ekrana baxdıqdan sonra 20 saniyəlik bir fasilə verib 20 fut, yəni təxminən 6 metr uzaqlıqdakı bir obyektə baxmaq lazımdır. Məsələn, pəncərədən çölə. Bu kiçik hərəkət göz yorğunluğunun qarşısını almaq üçün möhtəşəm bir üsuldur. Bunu təkcə uşaqlara yox, özünüzə də tətbiq edin. Amma daha fundamental həll üçün ailəlikcə bir media planı qurmaq lazımdır. Baxın, bir neçə qızıl qayda. Evdə texnologiyasız zonalar yaradın. Məsələn, yemək masası və yataq otaqları. Bütün cihazlar gecə mütləq yataq otağından kənarda, məsələn, mətbəxdə zaryadkaya qoyulmalıdır. Və ən vacibi, siz özünüz uşaqlarınız üçün ən yaxşı nümunə olmalısınız. Əgər siz əlinizdən telefonu yerə qoymursunuzsa, ondan bunu gözləməyin heç bir mənası yoxdur. Sonda isə gəlin dünyanın ən hörmətli tibb mərkəzlərindən olan Mayo Klinikasının bu sözünə qulaq asaq. Onlar deyir, bir uşağın inkişaf edən beyni üçün heç bir elektron cihaz qaydasız sərbəst oyunun yerini verə bilməz. Bu cümlə məncə hər şeyi özündə cəmləyir. Əsl inkişaf ekranda yox, real həyatda oyun zamanı baş verir. Və yekun olaraq, icazənizlə, sizə kiçik bir sual verim. Bu danışdıqlarımızdan sonra, bu həftə ailənizlə birlikdə edəcəyiniz bir dənə texnologiyasız fəaliyyət nə olacaq? Bəlkə birlikdə parka gedəcəksiniz, ya da evdə bir stol üstü oyun oynayacaqsınız. Bəlkə də sadəcə balkonda oturub biraz söhbət edəcəksiniz. Fikirləşin, ilk addımınız nə olacaq? Bu kimi faydalı məlumatların davamı üçün bizi izləməyi unutmayın. Hələlik isə özünüzə və ailənizə yaxşı baxın, sağ olun.